Hansı torpaqda göründüyü kimi ses bir ərif şairi oynadı Halkımızın həsrəti vardır Qarabağdan yekə. O qartalın qüssəsi var bəlkə də dağdan yekə. Qartalı təsvir eləmə dağda göründüyü kimi. Qartalı təsvir eləmə dağda göründüyü kimi. Süz təsvir edin, şiddini deyim seçdirəm. Ölləri süz təsvir edin, dilini deyim seçdirəm. Azları qoy süzə qalsın, şirini deyim seçdirəm. Zazəm üzlə nay bunlar birini deyim seçdirəm. Kaş ki hamı qalaydı qundağda göründüyü kimi. Çatır imdadına, Hatif itəblə verilib söz sənət ustadına. Güzgü de iffət onu xaliqdir verən qadına. Güzgü də kəş gör sənə yaşmaqda göründü. Güzgü də kəş gör sənə yaşmaqda göründü. Mən deyəm oğlan qədər qoydüməsin özünlə. Etdiyimiz yaxşılıq axırda gələr gözünlə. Var elə şair ki, bu var küllər açır sözünlə. Yazda ağazlar təzə yarpaqda göründü. Yazda ağazlar təzə yarpaqda göründü. Ses sorağım yayılıb Azərbaycana. Pərviz Əcəb yaxşı dedi, razıyam qardaş yana. Şair də var, amma tam elə deyir ki, meyxana. Poxun rəngi mədə bağırsaqda göründüyü kimi. Hallarının şərqi olur, hal elədir, hal belə. Qadına yaşmaz bu sesinət yaraşar şal belə. Bəzi məqamda dağın üstündəki qartal belə. Sağda döyür sərsənin alçaqda göründüyü kimi. Sağda döyür sərsənin alçaqda göründüyü kimi. Sağol şair, sağol şair hiss olunur ki istedadın da var. Sağol şair hiss olunur ki istedadın da var. Təhsili kəsb eyləmisən, elmi savadın da var. Qadın var ki düzgün həya əhlidir, qadın da var. Deyir həya sahibi yaşmaqda göründü. Deyir həya sahibi yaşmaqda göründü. Sən iş görməzə tapşırma günah nəs görür. Adam var ki, hamı onu müqəddəs görür. Var elə insan ki, onu hamı müqəddəs görür. Günah var ki, gizdin olur, günah var, hər kəs görür. Elə görünür, qara ləkənin ağda göründü. Elə görünür, qara ləkənin ağda göründü kimi. Səsli danışar, əfsizandan danışır, qan yığılır gözümüzə. Yaxınım uzaqdan danışır, qan yığılır gözümüzə. Kim Qarabağdan danışır, qan yığılır gözümüzə. Rəngi olur, qırmızı bayrağda göründü kimi. Rəngi olur, qırmızı bayrağda göründü kimi. Mən yenə səbr etməmişəm, həddini dərd aşsa da. Qorxmamışam, üstümə qəm qüsü yaxınlaşsa da. Qadım odur, hardasa bir kör kişi rastlaşsa da. Görsənə naməhrəmə əxlaqda göründüyü kimi. Görsənə naməhrəmə əxlaqda göründüyü kimi. Biz ki qəbul etməmişik üzdə qudurğanlığı. Dost olarıq bir yana qoy indiki düşmanlığı. Mənəviyyat sahibinin bəllidir insanlığı. Cinayətin izləri barmaqda göründüyü kimi. Cinayətin izləri barmaqda göründüyü kimi. Sən ki mənim fikrimi fikrimlə iliştirirsən. Sağ ol sözün ustadısan, tələbə yetişdirirsən. Ürək sinandan sonra bəlkən də bitişdirirsən. Amma gör sənin yeri çatlarda göründüyü kimi. Satın gör sənin yeri çatlarda göründüyü kimi. Əgər anlaşılır ustad gərək ustadlığın. Nəysə deyib göstərə ustad gərək ustadlığın. Arzum odur bizə məqamımda olan şahlığın. Məhbə sürək yanğısıdır həsrəti azadlığın. Kimsə də dəyməz gözə dustarda göründüyü kimi. Kimsə də dəyməz gözə dustarda göründüyü kimi. Sözündən papalam kimi deyirəm mən. Başlı sözümdən papalam kimi deyiləm mən. Bilən bilir sözmü şirin kəlam kimi deyiləm mən. Gülhanı bir uzaq görən adam kimi deyiləm mən. Gəzəyi görsən bir ötən sağda görün. Gəzəyi görsən bir ötən sağda görün deyiləm mən. Mən bir kədər astım, qəmə təklikdə düşüb ağladı. Qəlbi daş olmuş neçə insan daşa bel bağladı. Həm yolu sağla gedirik, həm salavat sağladı. Mənəvi ağırlıq olur sağda göründüyü kimi. Mənəvi ağırlıq olur sağda göründüyü kimi. Sesli rəqlərin nəfərin ikisini gəlir
hər birinin xeyridir. Bir nəfərin itkisi digər birinin xeyridir. Cümlə uşaq nağməsi həsrətlilərin şeyridir. Qonçuya ziynət gətirən mənzərənin seyridir. Evdə bəyəm gün görünər, bağda göründü. Evdə bəyəm gün görünər, bağda göründü. Evdə bəyəm gün görünər, bağda göründü. Kimsə bəqadan keçər, səcdədə ruhun bu duadan, bu duadan keçər. Haqq elə neymətdir ki, don geysə riyadan keçər. Saxla əqiqət qala çılpaqda göründü. Saxla əqiqət qala çılpaqda göründü. Boşdur, öynür zahirən, mənəvi dövlətli duran zax sürünür zahirən. Qırma yetim qəlbini, qırdın görünür zahirən. Mənəvi solğunluğu yarpaqda göründü. Mənəvi solğunluğu yarpaqda göründü. Can deyərəm mən o kəsə kim ki mənə can deyib. Yaxşı sözün birini var, birini də pünhan deyib. Var elə insan, utanırsan ona insan deyib. Hardasa insan sözü dırnaqda göründüyü kimi. Hardasa insan sözü dırnaqda göründüyü kimi. Elə ələmlə eyni şeydir. Bəzaq həsən mən dilikim gələmlə eyni şeydir. Var elə şair ki başı kələmlə eyni şeydir. Ya Sabrabad qarpızı dur tağda göründüyü kimi. Ya Sabrabad qarpızı dur tağda göründüyü kimi. Əsliyə meyil et, onlar əlbəttə ki tək görsənə. Əsliyə meyil et, onlar əlbəttə ki tək görsənə. Aləmə qəlbin gözün əsruhi mələk görsənə. Aləmə qəlbin gözün əsruhi mələk görsənə. Aləmə qəlbin gözün əsruhi mələk görsənə. Tərbiyə qurdandır, böyülərə də gərək görsənə. Körpüyə çatdaq yer oyuncaqda göründüyü kimi. Körpüyə çatdaq yer oyuncaqda göründüyü kimi. İzzəti də bəllidir ariflərə, qüvvəsi də qüvvəti də bəllidir ariflərə, İlahinin qüdrəti də bəllidir ariflərə. Yetdi rəngin ecazı qurşaqda göründüyü kimi. Yetdi rəngin ecazı qurşaqda göründüyü kimi. Sizdirəm şairin olmaqda göründüyü kimi. Xiridar bilir, istedadından danışır, özbü xiridar bilir. Köhnə fikirlə deyilən sözbü xiridar bilir. İstifadə müddəti ərzaqda göründüyü kimi. İstifadə müddəti ərzaqda göründüyü kimi. Düşüncəmə vaxt ayırıb, fikri düz çıxardıram. Sadəlikimlə neçə insanda göz çıxardıram. Baxma ki, gez-gez deyirəm, amma söz çıxardıram. Şahbulovun ləzzəti qazmaqda göründüyü kimi. Şahbulovun ləzzəti qazmaqda göründüyü kimi. Qüdrəsat halını üsyanda iki çırpınar. Qüdrəsat halını üsyanda iki çırpınar. Cənnətə xatır bütün ağlı ilə şəhid çırpınar. Dalğalı dəryada da bir canlı ümid çırpınar. Qalmasa qırmaqdakı qırmaqda göründü. Qalmasa qırmaqdakı qırmaqda göründü kimi. Həsrət çəkə, Rəbbə gər aləmdə rəval gördüsə həsrət çəkə. Aləmə miskin bürürəydən dağlar mərəkə. Aləmə miskin bürürəydən dağlar mərəkə. Vaxt olur ağ rəngi də bir yerdə görün sən ləkə. Ağ ləkə bəzən gözə dırnaqda göründü ki. Mən əhli beyti zikr eləmək ibadətli bilirsiniz. Əhli beyti zikr eləmək ibadətli bilirsiniz. Bu sözə zikir səfa əhli üçün şəfaətli bilirsiniz. Zikir şəfa əhli üçün şəfaətli bilirsiniz. Əhli beyt 5 nəfərdən ibarətli bilirsiniz. Nimunə var 5 dənə barmaqda. Sağ olun, 5 dənə barmaqda görün bir üçün. Gözümüzə gec-gec görünən tez də yarı görsənə. Üç gecə görsən dizə gündüz də yarı görsənə. Biz sözə xatır tələsək, biz də gərək görsənə.
Surətim eylin gücü axsaqda göründü ki, surətim eylin gücü axsaqda göründü ki. Hər kəsə bir pay söz olur, pay bu sözümdən götür. Pul sənə lazımdırsa sən get, gəl özümdən götür. Hər şeyin öz görkəmi var, adı üzümdən götür. Süfrədə olmur, amma çardaqda göründü ki. Süfrədə olmur, amma çardaqda göründü ki. Bir təkəbbür etişirdi yanıb bugün çaqqala qarşı. Cavan gələydi ki, çaşmıya axsaqqala qarşı. Cavan gələydi ki, çaşmıya axsaqqala qarşı. Hansı şairə qəl çaşır və ki, qartala qarşı. Sonra da görünür quzu zaynaqda görünür. Haqqı şükür sözdürsə, insanda təşəkkürdür söz. Haqqı şükür sözdürsə, insanda təşəkkürdür söz. Səslə qiyas olduysa bir mərtəbə hüldürdür söz. Həqlə müqəddəsliyi bəxş eləyən ünsürdür söz. Harda o görünür bu yığıncaqda görünür ki? Harda o görünür bu yığıncaqda görünür ki? Harda o görünür bu yığıncaqda görünür ki? Əhməd işinin borcudur, yaltaqlığa yol verməsin. Arif adamlar gərək axmaqlığa yol verməsin. Bəndə gərək mənəvi axsaqlığa yol verməsin. Ey beləməz yol yeri şaxsaqda göründü. Ey beləməz yol yeri şaxsaqda göründü. Sənin kulvatdamağın patırı vatdamaq olmur. Çatverənin çatdamağın patırı vatdamaq olmur. Partiyanın partdamağın patırı vatdamaq olmur. Qalır partiyan yeri partdaqda göründü. Qalır partiyan yeri partdaqda göründü. Məncə bu qarcım deyir əhsən mənə əhsən deyən. Məncə bu qarcım deyir əhsən mənə əhsən deyən. Məhz budur dünya canavarlar kimi mən deyən. Görsənir axırda balıq yağda göründüyü kimi. Görsənir axırda balıq yağda göründüyü kimi. Balcaqab neymə qərəkdir sənə qurban mənim. Ucuz kitab neymə qərəkdir sənə qurban mənim. Nisli kebab neymə gəlirdin sənə qurban mənim. Məhsi soğan sərfəlidir nağda göründüyü kimi. Məhsi soğan sərfəlidir nağda göründüyü kimi. Saxta şeyin saxtalıqların bilir. Adam var ki, saxta şeyin saxtalıqların bilir. Məbləğin özünü bilmir, kulun qalıqların bilir. Kərbəlayı meyxananın xırdalıqların bilir. 15 ildir gedir dağda dağda yürür. Bəhbə! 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 Hikmətin ağırlığı irfandakı təlimdə var. Ad günü tək qəlbin ölüm müddəti təqvimdə var. Bir gecədür bir qaralan körkə düşün kimdə var. Hicran o ortaqda bu ortaqda göründü kimi. Hicran o ortaqda bu ortaqda göründü kimi. Gecə həsrət çəkəcək gündüzə. Rəsm məhəbbət gecə həsrət çəkəcək gündüzə. Mötəbər əqlin gücü məna gətirən gül sözə. Mötəbər əqlin gücü məna gətirən gül sözə. Mötəbər əqlin gücü məna gətirən gül sözə. Görmək axı fərqlidir, görməkdə görünmür bizə. Baxdığımız şey bizə baxmaqda göründüyü kimi. Baxdığımız şey bizə baxmaqda göründüyü kimi. Qərar verməliyi göstərişün bəllidir. Laf iri atdım belə at, son yerişün bəllidir. Ayaqların ölçüsü başmaqda göründüyü kimi. Ayaqların ölçüsü başmaqda göründüyü kimi. Səsindir əruz qalqıya oynaqda göründüyü kimi. Səsindir əruz qalqıya oynaqda göründüyü kimi.